Ay düzgün ədaletlidir, həh qısayın sultanı. Biz bu sarayda bəndə, sən sarayın sultanı. Mübarək Ramazandır, 11 ayın sultanı. Bu ildə sultanlığı etməyə sultan gəlir. Bu ayda sultanlığı etməyə sultan gəlir. Oruç tutun bəndələ, şəhri Ramazan gəlir. Nazil olub bu ayda, yer üzünə Qur'an gəlir. Hər rəqibə dueldə Elxan, hər gecə müddət qoyur. Rəqibə dueldə Elxan, hər gecə müddət qoyur. Dilim boğazına qoymur, sadəcə hörmət qoyur. Dilim boğazına qoymur, hər gecə hörmət qoyur. Eviyyəsi qonağına, gör necə diqqət qoyur. Hər nəfəs yaradandan, pay gəlib ehsan gəlib. Hər nəfəs yaradandan, pay gəlib ehsan gəlib. Oruç tutun bəndələ, mahi Ramazan gəlib. Nazil olub bu ayda, yer üzünə Qur'an. Kim ki günahkar ola eşkinə yanmışam. Günahkar bir insanın dərdi dağıtmış ah. Bu əhya gecəsində huzuruna Allahın başına Qur'an qoyub əməlinə peşman gəlib. Başına Qur'an qoyub əməlinə peşman gəlib. Oruç tutun bəndələr şəhri Ramazan gəlib. Kesir fikir sərhədin, söz dağılan vaxtları. Saman çöpündən tutur, bir boğulan vaxtları. Dərdə ağıllıq düşür, dərd yığılan vaxtları. Doğum evində biri ölür, biri doğulan vaxtları. Biri canı verib gedib, biri də alıb can gəlib. Biri verib canın gedib, biri də alıb can gəlib. Orası tutun bəndələr, şəhri Ramazan gəlib. Sizə söhbət eləyim, gərək Adəm mənbəri. Mən sizə söhbət eləyim, gərək Adəm mənbəri. Nuh düşübdü tufana, Nuh düşübdü tufana. Tapıb İdris dərsəri. Nuh düşübdü tufana, tapıb İdris dərsəri. Bir bax xəlq edib xuda, bir bax xəlq edib xuda. Yaqut peyğəmbəri, bir bax xəlq edib xuda. Yaqut peyğəmbəri, onun dalıca oğlu Yusif Kənan gəlib. Onun dalıca oğlu Yusif Kənan gəlib. Bəndələr, mahi Ramazan gəlib. Nazil olub bu ayda, yer üzünə Qur'an gəlib. Şairin ibrət götür, həyat qəsidəsindən. Tanımaq olar aşiqin qəlbini didəsindən. Biri dönüb öz yolundan, biri də əqidəsindən. Hamısı insan ölməyib, hamısı insan gəlib. Hamısı insan ölməyib, hamısı insan gəlib. Oruç tutun bəndələr, mahi Ramazan gəlib. Nazil olub bu ayda, yer üzünə Qur'an gəlib. Hey cümlə şəhidlərimizin ağa Hüseyn ağası. Bizim şəhid Alzərin zikri dərdə dəvası. Belə buyurdu efirdə yuxsuna şəhid anası. Həzrəti Zəhra xanım yuxsuna mehman gəlib. Həzrəti Zəhra xanım yuxsuna mehman gəlib. Ay gecənin üstə birində açılır üzümüzə dərgah. Hər nə ki xəlvətdədir olur Allaha gah. Hər kəsə rəhm eyləyir rəhmli rəhman Allah. İmana kimlər gəlib, qəlbinə iman gəlib. İmana kimlər gəlib, qəlbinə iman gəlib. Bunları bir-biri ilə o qədər yarışdırmışam. Sühpərəs insan kimi küsəni barışdırmışam. Sühpərəs insan kimi küsəni barışdırmışam. Məni elə söz gər deyib, Mən rəqibimi qərdəşim, həmişə çaşdırmışam. Mən rəqibi qərdəşim, həmişə çaşdırmışam. Təlatım qoparmışam, dənizə burulğan gəlib. Təlatım qoparmışam, dənizə burulğan gəlib. Oruç tutun bəndələ, mahi Ramazan gəlib. Nazil olub bu ayda, yer üzünə Qur'an gəlib. Davud həkimlər haqda oxudu SMS istədi. Atası həkimdür ancaq uşağı ağır xəstədi. 11 ayın hər günü dərdimiz üzrədir.
güzeliyin istifade, bırayıp derman gelip. Güzeliyin istifade, bırayıp derman gelip. Ey sen istiyorsan yine efirine ekran bölüş. Kanını kestedirse de gel aparıp kan bölüş. Reşat'la meydan bölüş, Türkar'la meydan bölüş. Hindi de David gelir, Hindi de Elhan gelir. Tutun bendeler. Ay mübarek Ramazan'da bağladı şeytanları. Mübarek Ramazan'da bağladı şeytanları. İbadet eleyenlere yarattı imkanları. Ol sözüyle halk edip ilahi insanları. Ana bəxtindən hər kəs həyata müsəlman gəlir. Ana bəxtindən hər kəs həyata müsəlman gəlir. Fikirləri vacibdir bizim üçün. Qardaşlar, vaxtı nəzərə almaq lazımdır. Deyəndə saxlayın, saxlamaq lazımdır. Etika qaydalarına riayət eləmək lazımdır. O ki qaldı, elə dalbadal mən deyim, dalbadala qalsa burada bir iki dənə söz deyildi. Birin bu uşaq dedi, Yusif Kənan gəlib. Biri canım verib gedib, biri götürür can gəlir. Bir iki dənə dini söhbət oldu. Necə ki, şehir mədəniyyəti var, daha doğrusu sürücü mədəniyyəti var, alə mədəniyyəti var, səhnə mədəniyyəti var, elə də şehir mədəniyyəti var. Biri Qəzəlxan gəlib, biri mənim meydan gəlib, biz dağdan danışırıq, arandan deyirsiniz. Heç belə götürəndə lap 50 dənə denən. Bugünkü gün çıxırlar 5 dənə dalbadal deyirlər. Bu nədir? Bu fikirləşmək. Yəni fikirləşib düşünülmüş söz başqa cür çıxır da qardaşlar. Elə dalbadal mən deməklə də o ki, Allah xeyir versin, uğurlar olsun. Amma belə olmur. Ustadın qeydləri doğrudur, o da sözə görə deyir. Yəni növbə, nizam, intizam, yəni bir-birinə fikir vermək lazımdır ki, söz sözü tamamlasın.